Ermənistanın Xarici İşlər Nazirinin müavini Vage Gavorkyan parlamentdə daha bir absurd və təxribatçı bəyanatla çıxış edib. Rəsmi Bakı nəzarətində olan ərazilərdə erməniləri məhv etmək siyasətinə sadiqdir və İravan Qarabağ danışıqlarında xilas etmə naminə tanıma tezisini irəli sürməlidir. Statın sonu. Gavorkyan onu da qeyd edib ki, hər iki müharibə zamanı baş verənlər Qarabağda məskunlaşan ermənilərin Azərbaycanın tərkibində yaşaya bilməyəcəyinə dəlalət edir. Beləliklə, indi Azərbaycanın iri miqyaslı beynəlxalq tədbirə, Global Bakı Forumuna ev sahibliyi etdiyi, eləcə də qələbə gününün qeyd edilməsinə fəal hazırlığın getdiyi bir vaxtda, Ermənistan bu kimi təxribatçı addımlarla özünü xatırlatmağa çalışır. Bu hadisələrin Azərbaycan, Rusiya və Ermənistan liderlərinin gözlənilən üç tərəfli görüş ərəfəsində baş verməsi, regionda sülhə hesablanan danışıqlara xələl gətirmək kimi qiymətləndirmək olar.